Salam əziz izləyicilər, hal-hazırda Füzulinin Alxanlı kəndindəyik. Bu gördüyünüz abidəni məktəbin tarix müəllimi, Naib müəllimin təşəbbüsü ilə kənd cəmiyyəti tikib və burada Alxanlı kəndinin qəhrəman şəhidləri yer alıb. Həmçinin mülki vətəndaşlar da müharibə şəraitində mülki vətəndaşların da siyasi bu abidədə yer alıb. Eyni zamanda da gördüyünüz kimi bu abidənin kənarında olan bu qızıl gülləri belə Naib müəllimin özünün əkdiyini öyrəndim. Təşəkkür edirəm. Bir tarix müəllimi olaraq siz sadəcə məktəbdə şagirdlərə tarixdən dərs keçmirsiniz. Canlı şəkildə onları tarixi də göstərirsiniz. Allah sizi var eləsin və bu qayda ilə də davam edin. Yetişdirdiyiniz tələbələr adınıza layiq bir şəkildə böyüsün inşallah. Əsl tarix onlar yaşadılar. Əsl tarix onlar yaşadılar. Bizim də borcumuz onları yaşadı. Gələcək nəsillərə onların kimliyin, onların şəxsiyyətini, onların necə şəhadətə sevinə-sevinə getdiklərini qeyd edək, tanıdaq və gələcək nəsillər bunları görsün. Bir məlumat üçün sizin nəzərinizə çatdırım ki, bu abidəni tikən zaman burada lövhədə olan şəhidlərimizin bir neçəsi, yəni biz inşasına başlayanda o zaman hələ sağ idilər. Və kömək ediblər. Belə təəssüf hissi ilə deyirəm ki, təəssüf ki, onların burada şəkli var, onlardan biri də Yusifdir. Yəni, biz bu abidəni 2020-ci il müharibəsi başlamamışdan əvvəl təməlini qoymuşduq. Müharibə başlayandan sonra davamı gəldi və 23-cü ildə də Yusifimizi şəhid olaraq biz vətənə qurban verdik. Yəni, təəssüf onu bildirir ki, düzdür, fəxirdir, qürurdur, amma aramızda olmadığına görə o insanlar. Təbii ki, bir balaca da qəlb qırıqlığı, quruqluğudur ki. Amma fəxirdir. Eynən. Dünənki tariximiz, bugünkü mənzərəmizdir şəhidlər. Və hal-hazırda elə yanımızda da Yusiflə Yasinimizin anası dayanıb. Bu iki qəhrəman oğlun anasıdır. O oğullardan biri 44 günlük Vətən müharibəsində sinəsini düşmənə sipər eləmişdi. Biri isə antiterror əməliyyatları zamanı sinəsini düşmənə sipər elədi. Hər ikisinin Qarabağ torpaqlarının azadlığı uğrunda göstərdiyi şücaət, qəhrəmanlıq əvəzsizdir. Eyni zamanda da bax bu görüşədə yer alan Alxanlı kəndinin digər bütün şəhidləri hər birinin ruhu şad olsun. Ruhu qarşısında baş əyirik. Ailələrinə Allahdan səbir diləyirik. Esmira xanım, bir məsələni də istəyirəm sizin vasitənizlə çatdıram. Yəqin ki, bu geniş kütləyə, geniş ictimaiyyətə çatacaq. Və demək istəyirəm ki, burada bizim bir şəhid statusu verilsə də bir itkin şəhidimiz var. Nə bilim, bəlkə də ondan bir sizin video vasitəsilə nəsə bir xəbər olar. Abbasov Bayram Sahiboğlu 1994-cü ildə itkindir, hələ də ondan bir xəbər yoxdur. İnşallah ki, tapılar, ailəsinin gözü yığılar. İnşallah. Sizin video vasitəsilə gələcək haqqında. Bir ümid. Mən bu yaxınlarda Naxçıvanda şəhidimiz İbrahim Vəlzadənin ailəsində oldum. O da itkin şəhidlərimizdəndir. Və onun anası danışarkən bir söz dedi ki, mən hələ də ümidlə gözləyirəm və inanıram ki, bir gün mənim övladım qayıdıb gələcək. Orada bir cümlə işlətdim ki, mən nə bilirik, bəlkə də kəşfiyyata sızıblar, bəlkə hal-hazırda düşmənlərin kökünü kəsib qayıdacaqlar günü gözləyirlər. Yəni, bu bir ümiddir və ümid sonda ölür deyirlər. Bizim ümidlərimiz heç vaxt ölmür. Bir gün qəhrəmanlarımıza necə ki, yanımızda olmasalar da qovuşacağımız günün həsrəti ilə yaşayırıq və o günün arzusu ilə yaşayırıq. Eləcə də bir gün itkinlərimizin qayıdıb ailələrinə qovuşacağı günün arzusu ilə də yaşayır onların ailələri. Tək ki, səsimiz yetişsin və bir gün qayıtsın ailəsinin yanına, sağ-salamat qayıtsın. O gün əgər baş verərsə, qayıdarsa, bu şəklinin oradan sökülməsində bir yerdə iştirak edərik. İnşallah. Arxa fonda bizi çəkilişi edən bizim həmkəntlimiz bu qayıtına 92, 93, 94-cü illərin kəşfiyyatçısıdır. Eyni zamanda veteranımızdır, keçmiş döyüşçüdür, vətənpərvər bir vətəndaşlı kəndimizin sakinidir və iki oğlu antiterror döyüşlərində iştirak etmiş bir atadır. Əhsən, təşəkkür edirəm hər birinizə.